Bəli, əlbəttə ki, tarix hər zaman xatırlanmalıdır. Tarixə düşmək üçün sizə mütləqdir ki, çalışaq öz əməllərimizlə, öz işlərimizlə. Elə işdən söz düşmüşkən vurğulayaq ki, Dövlət Məşğulluq Agentliyi tərəfindən hər kəsin işlə təmin olunması üçün, ümumiyyətlə onların yaxşı peşələrə, işlərə yönəlməsi üçün müxtəlif layihələr, festivallar keçirilir. Elə biz də hazırda bu barədə danışacağıq. Studiyamızın qonaqları var. Lara Rəsulova, Mərkəzi Karyera Filialının şöbə müdürü və Mərkəzi Karyera Filialının şöbə müdürü Pərviz Əfəndizadə bizlə bərabərdir. Sabahınız xeyir olsun, xoş gəlmisiniz. Xoş gəlmisiniz, xoş gördük. Əlbəttə ki, Dövlət Məşğulluq Agentliyi tərəfindən bir çox layihələr həyata keçirilir. Son dövrdə baş tutan böyük layihələrindən də biri peşə festivalıdır. Məqsəd, amal birdir ki, hər kəs yaxşı bir işlərə yönəlsin, ixtisas seçimi, peşə seçimi uğurlu olsun. İstərim ki, bu layihələrdən danışaq və əsas mövzumuz da ixtisas bələdçisi layihəsidir. Təşəkkür edirəm dəvətiniz üçün ilk öncə, minnətdaram. Deməli, Dövlət Məşğulluq Agentliyinin Mərkəzi Karyera Filialı əsas istiqaməti gənclərlə işdir. Gənclərin, tələbələrin, şagirdlərin, ümumiyyətlə yeni məzun olmuş şəxslərin iş axtarışı prosesində, karyera planlamasında, düzgün ixtisas seçimində dəstək olmaq, belə deyək də, amalı qoyub qarşısına. Və Mərkəzi Karyera Filialı da artıq, belə deyək, formalaşandan sonra bir çox gənclər üçün müxtəlif layihələr həyata keçirib. Bunu da biri siz qeyd elədiniz, bu yaxınlarda keçirilən ən böyük, belə deyək, səsküyə səbəb olmuş peşələr festivalıdır. Və bundan əlavə bizdə hal-hazırda bilirsiniz, abituriyentlər imtahanlar veriblər və onlar ixtisas seçimi eləyəcəklər. Bununla əlaqədar olaraq da bizim yeni ixtisas bələdçisi layihəmiz var. Ondan sonra işsiz şaxtaran şəxslərə daha yaxşı karyera planlaması dəstək olmaq məqsədindən iş klubu layihəsi var. Gənclərimiz üçün, belə deyək, öz peşəkarları gənclərlə görüşdürüb onların hər hansı bir təcrübələrini bölüşməkdən ötürü bizim Tələbə İnkişaf Platforması layihəsi çərçivəsində bir neçə silsilə konfranslarımız olur. Bu layihələr barədə qısa olaraq mən ümumi, belə deyək, fəaliyyətimiz barədə məlumat verdim və hər bir layihə haqqında da qısa olaraq danışacağıq və aktual olanlardan bizim Pərviz müəllimin və layihə rəhbəri olduğu ixtisas bələdçisi layihəsidir. Maraqlıdır ki, ixtisas bələdçisi layihəsindən kimlər yararlana bilər, necə müraciət etsinlər, kimə müraciət etsinlər? Buyurun. Bir daha sabahınız xeyir olsun. İxtisas bələdçisi layihəsi bilirsiniz ki, hal-hazırda qəbul imtahanları artıq bir hissəsi başa çatıb, bir hissəsinin cavabları elan olunub və imtahanın növbəti mərhələləri də davam edir. Bu mərhələdə ən önəmli məsələlərdən biri düzgün ixtisas seçimi etməkdir. Yəni, bugün etdiyimiz, verdiyimiz qərarlar peşə və ixtisas seçimi ilə bağlı bizim gələcəyimizin gələcəkdə əmək bazarında özümüzə yer tapmaq baxımından, ümumiyyətlə gələcək həyatımızın formalaşması baxımından ən önəmli hissələrdən, həyatımızın hissələrindən biri desək yanılmarıq yəqin ki. İxtisas bələdçisi layihəsindən əsas hədəf kütləsi abituriyentlər olaraq nəzərdə tutulub. Mən qısa olaraq siz format haqqında sizə məlumat verim. Görüşlərin əlçatanlığını təmin etmək üçün biz bu görüşləri onlayn şəkildə təşkil edir hal-hazırda, onlayn bir platforma üzərindən. Sadəcə linkə daxil olub qeydiyyatdan keçən abituriyentlər, valideynlər, 9, 10, 11-ci sinif şagirdləri ola bilər, daha aşağı sinif şagirdləri ola bilər. Qeydiyyatdan keçdikdən sonra onlar sadəcə görüş vaxtı qeyd edilən onlayn platformaya daxil olub, görüşə daxil olurlar. Həmin görüşdə əmək bazarının tələblərinə uyğun olaraq seçilmiş ixtisasda üzrə olan mütəxəssislər həm öz ixtisasları üzrə bugünkü əmək bazarındakı yeri, gələcək əmək bazarındakı yeri haqqında məlumat verirlər. Həmçində sonda həmin iştirakçıların, deyək ki, abituriyent, şagird fərqi yoxdur, valideynlərin suallarını cavablandırırlar. Maraqlıdır ki, siz sırf yönəldirsiniz, yoxsa sadəcə hər bir ixtisas haqqında məlumat verirsiniz, seçim sonunda onun özlərində düşür? Əlbəttə, ixtisaslar haqqında məlumatlar verilir və həmçinində tövsiyələr verilir. Yəni, əgər hər hansısa bir, məsələn, abituriyent sual verəndə ki, mən bu ixtisasımı seçim, yoxsa bu ixtisası, düzdür, burada birbaşa cavab vermək və yaxud da həmin şəxsi yerinə qərar vermək prinsipindən uzaqıq, amma ümumiyyətlə tövsiyə olunur ki, məsəl üçün istəklərinizə uyğun olaraq bu ixtisası seçsə, sizin gələcəkdə bir daha qeyd edin, əmək bazarında öz yerinizi tapmaq üçün bu daha önəmlidir. Əslində bu bir daha kömək edir ki, o qonşuların, tanışların seçimindən azad olasa, niyə məcburi seçimdənsə, məncə məsləhətli seçim. Bəli, bəli. Mən əslində sosial şəbəkələrdə izləyirdim o ən çox peşələr festivalını və görünən o idi ki, maraq kifayət qədərdir. Ümumiyyətlə, bu ixtisas seçimində filan, ümumiyyətlə, maraq necədir? Yəni, bu təbii ki, inamdan doğru. Yəni, sizə inanmalıdırlar ki, öz ixtisas seçimlərini sizə həvalə etsinlər. Necədir bu baxımdan maraq?
İlkin hal-hazırda layihəyə kifayət qədər maraq var. Qeydiyyatdan keçənlərin sayı, qoşulanların sayı. Yəni sosial şəbəkə üzərindən də canlı yayımlanır. Həmçinin biz bu layihənin başlanıcı bir ixtisas formu da eləmişdik, yenə onlayn şəkildə. Orada kifayət qədər müraciətçilər var idi. Və görüşlər zamanı ünvanlanan suallar göstərir ki, həqiqətən də abituriyentlər və yaxud da qoşulan şəxslər maraqlıdır. Bir məqam qeyd edeyim əlavə olaraq ki, Dövlət İmtahan Mərkəzinin təyin etdiyi qruplar var, ixtisas qrupları. Biz hər ixtisas qrupuna uyğun eləyirik görüşləri. Yəni biz də deyək ki, birinci ixtisas qrupu üzrə artıq görüşlərimiz başa çatıb, bundan sonra 2, 3, 4 və 5-ci ixtisas qrupları üzrə görüşlərimiz olur. Çox heyif ki, bizim dövrümüzdə belə bir qurum yox idi. Bizə belə kömək eləyəcək bəli. Çünki çox elə mən özüm də o səhv ixtisas seçiminin qurbanlarından biri kimi deyə bilərəm özümü. Və siz nəyə əsasən seçirsiniz? Məsələn, siz abituriyent sizə öz nəticələrini təqdim eləyir. Siz nəyə əsasən seçirsiniz ixtisası? Mənə maraqlıdır. İxtisas seçimində ümumiyyətlə dəstək olmaq üçün birinci bu sahə üzrə, hər sahənin üzrə peşəkarları var. O peşəkarların tövsiyələrini dinləyirik. Və yaxud da abituriyentlər və yaxud da şagirdlər onları dinləyirlər ki, bu sahənin perspektivi nə qədərdir, yəni gələcəkdə aktuallığı nə qədərdir əlbəttə, gələcək əmək bazarında yeri hansı səviyyədədir və s. və ilaxır. Bunlara əsasən olur. Sözsüz ki, burada fərdi bir yanaşma da olmalıdır. Çünki biz görüşlərdən sonra görürük ki, abituriyentlər bizə bizim digər layihəmiz olan Alakariyer üzərindən də müraciət edirlər. Biraz fərdi yanaşmadır ki, biz onların şagirdin və yaxud da abituriyentin məktəb zamanı məktəbdə ən yaxşı oxuduğu fənlərə baxılır, onun maraqlarına baxılır, seçim bunlara əsasən aparılır. Bir də nəticə qənaətbəxş deyilsə və tələbə israrlı şəkildə abituriyentdir ki, yox, mən tələbə olmaq istəyirəm, bu nəticəyə uyğun hara varsa, hansı ixtisas varsa mən onu seçmək istəyirəm, onda necə edirsiniz? Bu, bir yaxşı bir deyim var, həyat seçimlərdən ibarətdir. Yenə də öz tövsiyələrimizi veririk, amma əlbəttə ki, sonuncu qərar vermə mərkəzi şəxsin özüdür. Bununla bağlı istəyərdim, Lalə xanım məlumat versin, bizim valideynlərlə nə olan iş mərhələsi də var. Ən çətin mərhələ. Təşəkkür edirəm, çox sağ olun. Deməli, burada proses deyildiyi kimi bir ixtisas qrupları üzərindən gedir. Yəni, birinci, beşinci ixtisas qrupu ilə bağlı universitetlərə qəbul. Bir də bizim layihənin sonunda, yəni bu ixtisas bəhsi layihəsinin sonunda peşələrlə bağlı da məlumatlar verilir. Yəni ki, biz bilirik ki, əlbəttə hər kəs universitetə qəbul oldu. Bəli, təhsil ala bilməz deyəndə təhsil ala bilər, amma nə qədər o effektiv olacaq, o diplomu sabahlarım nə qədər istifadə eləyəcək. Amma bəlkə yaxşı bir peşəkar olsa, bir yaxşı aşpaz olsa və yaxud da bir yaxşı sürücü olsa, dərzi olsa, bəli, modelyer olsa, bəlkə o daha onun üçün effektiv olar. O baxımdan da o, yəni ixtisas seçimində ümumiyyətlə kariyerə planlamasının əsas vacib şəxs, Pərviz bəyin vurguladığı kimi bazarın tələbatlarından da əlavə təbii ki, onlara nəzərə alınır. Şəxsin özünün biliyi, bacarığı, istedadı, dəyərləri, sabahlarım o məsəl üçün hər hansı bir kollektivdə işləyəcək və yaxud da o fərdi işi xoşlayır, yoxsa kollektiv işi xoşlayır. O belə deyək də, fərdi xüsusiyyətlər təyin olunandan sonra onun artıq hansısa bir istiqamətlərə, belə deyək də, məsləhətlər verilir. Çox gözəl bir məqama gəlib çatdı. Peşə ilə bağlı, peşə məktəbləri də əslində çox uğurlu fəaliyyətinin bir daha şahidi oluruq. Hətta Texnofestdə biz gördük ki, oranın tələbələri, şagirdləri böyük nəticələr göstərdilər. Başqa sözlə desək, biz artıq bu maraqları da aktuallaşdırmalıyıq. Çünki illərdir ki, ixtisas seçimi aktualdır, amma peşəkarlar, hər hansı bir peşəyə yönələnlərin nəticələrini görəndə baxırsan ki, heç də geri qalmır, əksinə üstəliyir ki, geridə deyil. Bəli, tamamilə razı. Və birdən kimsə alo kariyeraya zəng etsə, nə edəcək, nə baş verəcək, kariyerasını qurmaq üçün ora müraciət etməlidirlər, yoxsa necə? Alo kariyera dəstək xidməti pandemiya dövründə yaranıb, bu da əl çatanlığı təmin eləmək məqsədindən idi. Bilirik ki, üzbəz görüşlər artıq məhdudlaşmışdı və onlayn formada istənilən mövzu ilə bağlı, yəni yaşından, cinsindən, yaşayış yerindən asılı olmayan, İstənilən kariyera planlaması mövzusundan bağlı zəng etdikdə, daha doğrusu orada onlayn formatda qeydiyyatdan keçirik və orada bizim peşə mütəxəssislərimiz, kariyera mütəxəssislərimiz şəxslərin suallarını cavablandırır. Hansı istiqamətdə dəstək verə bilərik? Bu, əmək bazarının tələblərinə bağlı məlumatlandırma edirik. Məsəl üçün, insanın CV-si və yaxud da rezümə hazırlığı var. Ya CV-si yoxdur, ona dəstək göstərir o CV-nin hazırlanmasına və yaxud da var bir ona baxış lazımdır ki, nə qədər yaxşıdır, hansı tövsiyələr və s. onu verilir. Məsəl üçün, sabahlarım onu intervyuya çağırıblar, qeydiyyatdan keçirir ki, mənə intervyu ilə bağlı, belə deyək də, müsahibə texnikaları ilə bağlı dəstək göstərir ki, mən necə eləyim ki, daha yaxşı keçim müsahibədən, bu ilə bağlı dəstək göstərilir. Şəxslər iş axtarışı prosesində dəstək göstərilir, iş axtarışı alətləri ilə tanış olur. Məsələn, bəzən biz deyirik ki, iş yoxdur, iş axtaranlar deyir, iş yoxdur, iş
işsiz axtaranlar da deyir ki, yaxşı işsiz tapa bilmirik. Aha. Bu nədən ibarətdir? Ona görə ki, biz düzgün belə iş axtarış alətlərini düzgün bilmədiyimizə görə sadəcə CV və rezümeni göndərməklə elə başa düşürük ki, vəssalam, bizə ya cavab gəlməlidir və yaxud da ki, belə deyək də, bu bizə ləğv gəlməlidir. Amma düzgün texnika ilə, düzgün axtarışla sən belə deyək də, düzgün o tətbiq eləsək o prosesləri, yəni kifayət qədər yaxşı geri dönüşlər alırıq. Alo karyerada məhz bax burada dəstək olur. Məsələn, biz neçə dəfələrlə öz CV hazırlığı, müsahibə hazırlığı və bizə xoş xəbərlərlə geri dönüblər ki, bizim statistik nəticələrimiz də yaxşı bir, belə deyək, 9.8 üzərindədir qiymətləndirmə, məmnunluq. Çünki insanlar müraciət edəndən sonra onlara hər dəfə məmnunluq formu göndərilir və o məmnunluq hal-hazırda təxminən bir il, bir aydır alo karyera fəaliyyət göstərir və o məmnunluq 9.18%-dir. Peşə seçməyə kömək edirlər, ixtisas seçməyə kömək edirlər, iş tapmağa kömək edirlər. Sizə müraciət edə bilərlər, ixtisasdan tutmuş son ana kimi, yəni işlə təmin olunana kimi sizdən məsləhətlərini, dəstəklərini görə bilərlər. Sizə təşəkkürümüzü bildiririk. Çox faydalı işiniz var, uğurlar arzu edirik bu işdə sizə. Bu faydalı işlərin davamlı olmasını, uğurlu olmasını dilirik və biz də sevə-sevə əlbəttə ki, onların hər birini işıqlandırırıq. İndi isə qısa fasiləyə ayrılırıq, qısa fasilədən sonra İSAT TV-sə davam edəcək.